Salam dəyərli izləyici, kanalımıza xoş gəlmişsiniz. Bugün mətbəximizdə qış hazırlığı da 60-cı illərin resepti ilə super ləzzətli badımcan leçosu hazırlayırıq. Buna ayrıca bir yemək kimi süreyə verə bilərsiniz. İstər isti halda, istərsə də soyuq qəlyan altı şəklində. Başlı başına bir yeməkdir. Evdə yemək bişirməyə vaxtınız olmayanda əlinizdən tutacaq. Yeməyə əvəz edə bilən super konservadır. İstər bunu ayrıca çörəyinə süfrəyə verə bilərsiniz. İstərsə də isti və ya soyuq halda, istərsə də bulqur, qarabaşaq, düyü süzüb üzərinə isidib qara kimi verə bilərsiniz. Və yaxud da ətin, toyuğun yanında isidib qarnir kimi verə bilərsiniz. Kim necə xoşlayırsa. Təbii ki, əvvəlcə istifadə edəcəyimiz tərəvəzləri təmiz yuyuruq. 1 kilo 100 gram badımcan götürmüşük. Badımcanın saplağını kəsib yumru şəkildə doğruyuruq. İstifadə edəcəyimiz tərəvəzlərin nisbətini və onlardan alınacaq hazır məhsulun miqdarını sizə dəqiqləyəcəyik ki, sizin üçün bir fikir olsun. Badımcanı duzlayıb bir kənara qoyuruq ki, acılığı çıxsın. Təmizlənməmiş çəkisi yarım kilo biber götürmüşük. Bunlardan sadəcə biri acı biberdir, qalanları yaşıl balqar biberidir. Leçonun daha da ləzzətli alınması üçün yaxşı olar ki, bu balqar leçosunda istifadə etdiyiniz kapi biber sortundan götürəsiniz. Amma biz bu dəfə tapmadığımıza görə məcbur yaşıl balqar biberi götürdük. Biberlərin saplağını, tumlarını təmizləyib xırdalayırıq. Bir kilo 600 gram pomidor götürmüşük. Pomidorların gül hissəsindən X şəklində çərtib, qaynar suya salıb qablarını soyuruq, xırdalayıb bir qazana yığırıq. Badımcanın ayrılan acısını yuyuruq. İri bir tavaya günəbaxan yağı əlavə edirik. Yağ qızandan sonra badımcanları tavaya düzürük. Yumşalıb qızılı rəngə çalana qədər qızğın yağda o üz-bu-üz qızardırıq. İki orta boy soğanı yarım halqa doğrayırıq. Elə badımcanları qızartdığımız tavaya bir balaca, yəni günəbaxan yağı əlavə edib, yağ qızandan sonra soğanı əlavə edirik. Soğanı şəffaflaşıb yumşalana qədər qovururuq, amma fikir veririk ki, rəngi dəyişməsin, ağ qalsın. Hazırladığımız pomidoru qapağı bağlı vəziyyətdə yumşalana qədər bişiririk. Qapağını örtürük ki, suyu çox buxarlanmasın. Və bir də 2 ədəd orta boy kök bişiririk. Kökü çox yumşaltmırıq. Kifayət qədər yumşaldı, götürürük. Soğan öləndən sonra duzunu və sar kökünü əlavə edib şəffaflaşıb yumşalana qədər çeviririk. Soğan hazırdır, tavadan yığırıq. Soğanı yığdıqdan sonra elə həmin tavaya yenə bir balaca günəbaxan yağı əlavə edib, yağ qızdıqdan sonra biberləri tökürük. Biberləri də şəffaflaşana qədər yağda çeviririk. Bu arada pomidor da hazırdır. Ocağın üzərindən götürüb elə qaynar-qaynar blenderla xırdalayırıq. Süzgəcdən keçirdib tumlarından təmizləyib şirə halına salırıq.
Biber hazırdır, götürürük. Kök də hazırdır. Əgər bıçaq rahat şəkildə içərisinə batırsa, deməli kifayət qədər bişib. Pomidor şirəsini ocağın üzərinə qoyuruq. Mən ötəri şəkildə bankaları necə sterilizə etdiyimizi sizə göstərmək istəyirəm. Əvvəlki videolarda çox göstərmişik. Burada da istədim ki, görməyənlər üçün göstərim. Pomidor şirəsinə 3-də 1 çay qaşığı duz əlavə edirik. Duzu biraz ehtiyatla əlavə edin, dadına baxın. Çünki badımcana da duz əlavə eləmişik, soğan da duzludur. Bu çox duzlu olmamalıdır. Bura həmçinin bir dolu desert qaşığı şəkər tozu, bir desert qaşığı yarım öz hazırladığımız qırmızı şirin biber tozundan, paprikadan. Biz bura qırmızı biber əlavə etmədiyimizə görə, dadına görə paprika əlavə edirik. Paprikanın hazırlama qaydası kanalımızda var, maraqlananlar izləyə bilərlər. 3 ədəd dəfnə yarpağı və 1 çay qaşığı rəngli toxum istiyotlar. Əgər sizdə yoxdursa, 5-6 ədəd qara istiyot da əlavə edə bilərsiniz. Pomidor şirəsi qaynara düşdü. Üzərinə çıxan köpükləri yığıb atırıq. Pomidor şirəsinin köpüyünü yığdıqdan sonra bura qovrulmuş soğan, biber və kökə əlavə edib yarım saat orta ateşdə bişiririk. Həm pomidor şirəsinin suyu biraz çəkilsin, həm də bunlar tam bişsinlər. Çünki badımcan bişib, amma bunlar hələ tam bişməyiblər. Yarım saat bişdikdən sonra bura badımcanı da əlavə edirik. Görürsünüz ki, pomidor şirəsi biraz qatılaşıb. Badımcanı əlavə edib, qapağını örtürük, qazı azaldırıq. Az ateşdə dadlar bir-birinə qarışır, badımcanla da biraz bişir. Amma bunu nəzarətsiz qoymuruq. Arada qarışdırıb alt-üst edirik ki, bütün tərəvəzlər bərabər bişsin. Əla, badımcan leçosu hazırdır. Çox gözəl ətri gəlir, dadı ondan da gözəldir. Elə qaynar-qaynar sterilizə etdiyimiz bankalara doldururuq. Dolduran zaman əgər bankanın ağzı bulaşıbsa, onu yaş dəsmalla yaxşı silmək lazımdır. Qazana bir qədər isti su alıb, dibinə bir neçə qat qatlanmış tənzif salırıq. Bankaları yerləşdiririk. Su qaynara düşəndən sonra 20 dəqiqə müddətinə qaynadırıq. 20 dəqiqə sterilizə etdikdən sonra bankaları bir-bir sudan çıxarıb, qapaqlarını möhkəm bağlayıb, tərk çevirib qoyuruq. Soyduqdan sonra həyat dolabına yerləşdiririk. Çox ləzzətli qış hazırlığıdır. Mütləq hazırlayın. İnanıram ki, hazırlasanız çox bəyənəcəksiniz. Əgər videomuzu bəyəndinizsə, like etməyi də unutmayın. Süreləriniz bol, ruzulu, bərəkətli olsun. Nuş olsun. Hələlik.